Fransa Milli Müdafiə Şurasının iclasından sonra ölkədə terror təhlükəcəsi ən yüksək səviyyədə elan edilib. Bu barədə Fransanın baş naziri Gabriel Attal sosial şəbəkədə məlumat verib. Bildirililib ki, buna səbəb Moskva yaxınlığındakı Crocus City Hall-da baş verilmiş terror aktıdır. Xatırladaq ki, Crocus-dakı terror aktından sonra Fransa prezidenti Emmanuel Macron Yelisey sarayında müdafiə şurasının iclasını çağırıb